Mən Avasov Bəhlul Fərmanoğlu. Cəlləbəd rayonunda Xəqani küçəsi 2 nömrəli evdə yaşayıram. Sonkar Dövlət Neft Şirkəti, Azəqaz İstehsalat Birliyinin Rəngəran Regional Qaz Xidmət qaz, xidm, qaz, xidm, qaz Xidməti İdarəsinin Cəlləbəd qəsəbəsinin xidmət sahəsində ustada işləyirəm. Mənim oğlum Abbaslı Bəhman Bəhlul oğlu 2016-cı ildə aprel döyüşlərində Sonra da gələndən sonra 2020-ci ildə sentyabr ayının 26-sında gecə saat 2-də polis, icra imayəndəsi, bələdiyyə, bir də hərbiya idarəsinin işçiləri tərəfindən qapım dəyildi, açdım. Girdilər ki, sizin oğlus mütəxəssisdir, zbora çağırılır, onu aparmalı oq. Polislər də mənə anlisdir ki, aparırıq, qeydiyyata salaq qaytarıb gətirəcək. Vətən hamınındır, həmçinin də mənimdir. Oğlum getdi döyüşməyə. Onda xəbər tutum ki, oğlum döyüşür, neyləyəm? Hamı necə etdim, mənim də oğlum getdi. Demək oğlum gəldikdən sonra gördüm ki, oğlumda pis hərəkətlər mövcud olub. Oğlumu xəstəxanaya apardılar, göstərdilər, oğlumu yazdılar maşdağa, psixix xəstəxanasına. Oğlum oradan gələndən sonra oradan qaşıdı, gəldi maşdağa psixix xəstəxanasından özünə qəsd elədi. Bütün dövlət orqanlarının qabsm döydüm. İstər Milli Məzliyyə, istər Müdafiə Nazirliyi, istər Nazirlər Kabineti, hamısı mənə dedilər ki, müharibələrdə belə şeylər olur, insanlar stressə düşürlər. Bütün müharibələrdə bu olub, hal-hazırda müharibə getdiyi üçün və qanunlar buna yol vermədiyi üçün başqa sabit dövrdə yəqin ki ölkənin rəhbəri bu mövzuda nəsə eləyəcək. Mən də sakit oldu çıxdım, gəldim. Dövlət neft şirkətinin prezidentinə məktub ünvanladım ki, Dövlət neft şirkətinin prezidenti, sizə yalvarıram, elə bilisiniz on qardaşım. Vəziyyətim budur. Uşaqların sənədləri, uşağın sənədlərini də yığdım, göndərdim ki, mənim maşımdan tutulmalar ən azından saxlanılsın. Mənə göndərdilər ki, qanun buna yol vermir özləri bütün rəislərə maaşdan əvvəl peşəkar maaş verirlər, qanun ona yol verir. 5 aydır idarənin təminatında elektrod yoxdur. Benzin bir gün var, 3 gün yoxdur. Aldığım 800 manat maaşın üstündədir. Cəllabat xidmət sahəsində bir dənə lağonlar, lağon da aparatı deyilən şey yoxdur. Ondan bunla ancaq dilənçilik edib alıb işlədirəm motora, qaynaq motoruna yağ an olsun Allah haqi oğlumun şəhid ruhuna ki 8 manat alıram. Necə bular ola bilər amma mənim bir də nə xahişimi yerinə yetirmədilər. O qalsın bir tərəfə. Mən özüm 30 ildən yuxarıdır işləyirəm. Oğlumun vəziyyəti sizə dediyim kimi. Neft şirkətində neftçilər günü təyin olunur. 3 ildi, 3 ildi bəlkə də gözləyirəm onlar mənə mənəvi dayaq olarlar. Məni də harda-sə çağırırlar, məni də nəsə deyərlər. Öz adamlarını ancaq çağırırlar, heç məni adam yerinə saymırlar ki, bu bu idarədə bircə dənə idarədə 30 ildən yuxarıdır işdir, bunun oğlu belə şahid. Heç bir yerə, heç bir adam vəziyyətinə söyəndə saymırlar. O qalsın bir tərəfə. An olsun oğlumun şahid ruhuna ki, heç aidiyyətim olmadığı şeyə mənə Heç bir şey hörmət qoymadı, mənə töhmət veriblər. Adiyatım olmadı o bu şey. Bunlar da bir tərəfə qalsın. Mən onlardan çox şey danışaram, amma qısa danışıram. Yoldaşım Miyasteniya graatsiya xəstəliyindən əziyyət çəkir. 3 dəfə sənədləri düzəltdim, göndərdim. 3 dəfə atkaz gəldi ki, bəs xəstəliyinin adı düzgün yazın. Xəstəliyin adı miastaniya qraciyadı. Həmişə getdim, hər atğaz gələndə getdim həkimə yalvardım, yazdırdım. Yenə də yazdılar ki, xəstəliyin adını düzgün yazın. Mən Mendeleyev dövrü cədvəlin mən kəşf etmişəm xəstəliyin adını düzgün. Xəstəliyin formasını dəyişəm, adını dəyişəm. Axır üstündən bir qədər keçəndən sonra getdim ki, sənədlərimi içilməse verin. Anla olsun, Allah sənədləri itirdilər, vermədilər. Gəlib uşaq kimi önkirdim ki, Üç dəfildir ki mən kişi olduğum üçün xəzanə çəkirdim ki, mənim ömrümə yetinə gəlmir. Cəlləbadr rayon icra hakimətindən özüm Azərbaycan Respublikası Konstitusiyasının maddələrinə uyğun olaraq istər şəhid ailəsi kimi, istər veteran ailəsi kimi bütün o qanunlar mənə də şamildir. Heç bir şey istəməmişəm, nə ev, nə işi, nə torpağı, nə qoyun, nə quzu. Ona görə heç bir söz deyə bilmərəm onlara. Çünki onlarla indi nə qədər üz-üzə dialmamışam. Amma biz dəfə məktub göndərdim ki, o bu yerdə nə şəkil qoyulub. Ən azında 70-80 metrlik yolumuzun, küçəmizin uzunluğudur. Beş-altı dən ustulva gətirəm, bir şəhər deyir, heç olmasa qranı işığlandırın. Onun yoluna fikir verin. Onu də eləmədilər. Cənab prezident, sizə səsli Mənə nə yol lazımdır? Nə asfalt lazımdır? Nə heç kimin hörməti lazımdır? Sizə an verirəm o şəhidlərin ruhuna. Mənim balamı geri qaytarın. Mən kişi kimi 2 dəfə çağırdınız vətəndaşdadı verdim. İndi mənim balamı geri qaytarın. Mən bu vətən, məni boğan bu vətəndə qalmaq istəmirəm. Bir gün qalsam Allah mənə qəzəb eləsin.